Sarımsak, spirt ve maska bizi koruyor mu? Maska taksak bile biz yoluxa bilirik. Virusu necə qovaq? Spirtlə çox da baş qoşmaq lazım deyil. Obyektlər qadağalara məhəl qoyur mu? Bu fəaliyyəti bu vaxtdan dayandırılır. Polisin nəzarəti. Distans təhsil problemi. Müxtəlif variantlar axtarmaq lazımdır. Universitetlər niyə hazırlıqlı deyil? Geniş vəsait lazımdır. Ən interaktiv səhər xəbər şousunda müzakirə edəcəyik. Hər səhər 8-in yarısında bizi gözləyin.